Turizm iqlim dəyişikliyinin həllinə kömək etmək üçün böyük potensiala malikdir. Bunu COP29 çərçivəsində turizm sektorunda təkmilləşdirilmiş iqlim fəaliyyəti üzrə nazirlərin birinci görüşündə COP29-un prezidenti Muxtar Babayev deyib. Bildirilib ki, COP29 sədirliyi iqlim fəaliyyətinə vahid və çox sektorlu yanaşma tətbiq edib. COP tarixində ilk dəfə turizm gündəliyi inteqrasiya olub. The communities that depend on it and the ecosystems with which turns and forward can confirm it. Bugünü turizmə həsr etməklə biz mühüm sektorda iqlim problemlərinin həlli istiqamətində addım atırıq. Turizm dünyanın demək olar ki, hər tərəfini əhatə edən bir sahədir. İnkişaf etməkdə olan kiçik ada dövlətləri və inkişaf etmiş ölkələr üçün turizm həyat yolu, gəlir, məşğulluq mənbəyidir. Digər tərəfdən, turizm nəqliyyat, yerləşdirmə və resurs tutumlu fəaliyyətlər nəticəsində qlobal istixana qazı emisiyalarının əhəmiyyətli bir hissəsinə cavab verdi. Bu sektor həm də iqlim dəyişikliyinin təsirinə həssasdır. First time in COP history that turizmin COP29 gündəliyinə daxil edilməsi sektor üçün dönüş nöqtəsidir. Bu, milli hökumətlərin, özəl sektorun və vətəndaş cəmiyyətinin transformativ dəyişikliyi təmin etmək üçün birlikdə işləməyə çağırışdır. Azərbaycan COP29-un ev sahibi kimi bu mühüm dialoqa rəhbərlik etməkdən qürur duyur. Biz qlobal miqyasda davamlı turizm inkişaf etdirmək üçün səylərimizi gücləndirməyə və hamı ilə işləməyə sadiqik. Hazırda karbon emisiyalarının 25% nəqliyyat sektorunun payına düşür. Biz tərəfdaşlarımızla birlikdə dünyada emisiyanın azaldılması üzərində işləyirik. Turizm şübhəsiz ki, nəqliyyat sektoru ilə bağlıdır. Ona görə də bu problemi həll etmək üçün nəqliyyat və energetika, nəqliyyat və turizm, nəqliyyat və ticarət kimi sektorlar arası əməkdaşlığa diqqət yetirməliyik.